Salam Ümit, teşekkür ederim ki ikinci dəfə də dəvətimi qəbul elədin və bu kanaldasın. Bugünkü mövzumuz isə daha tamam fərqli bir mövzu. Deizm haqqında danışacağız Ümitlə. Və biraz Ümit bizə özünü təqdim edə bilərsən mi? Əlbəttə ki, mən Ümit Ağazadəm. Avstraliyada yaşayıram, Melbourne şəhərində. Magistr təhsilini alıram burada. Daha doğrusu bitirdim artıq. İş axtarışındayım. Ümid edirəm ki, tez bir zamanda tapacağım. Süper. Birbaşa mövzuya girirəm mən, Ümid. Deizm nədir və kimə deist deyirlər? Deizm, ümumiyyətlə, deizm, yəni bir yaradıcıya inanan, deizm, yəni şey olaraq, format olaraq, yəni bir yaradıcı tezisini qəbul edir. Yəni bu dünyanı ya da insanları artıq nəyisə bir yaradan var. Adına nə deyilirsə, kimsə nəsə deyə bilər. Fərqi yoxdur, Tanrı deysən, Allah deysən, nə deysənsə. Lakin o Tanrının bir din göndərmə ehtiyacına inanmayan bir sistemdir. Deist olan kəslərsə bu sistemə inanan kəslərdir. Və sən necə oldu ki, deist oldun? Bu çox uzun alan bir prosesdir. Deməli, haradasa 19-20 yaşlarımdan falan belə mən yəni namazımda, niyazımda olan bir şəxs idim. Amma Avstraliya gələndən sonra, yəni bu demirəm konkret olaraq yəni deist olmağıma səbəb oldu, amma ən azından sorğulamağıma bir səbəb oldu. Amma əslində Avstraliya bir səbəb oldu. Necə oldu? Biz bir neçə Azərbaycanlı uşaqlar, yəni mühafizəkar, dindar uşaqlar yığışırdıq bir yerdə Quran oxumağa başlayırdıq. Amma mən öncədən namaz qılsam da, yəni heç vaxt belə açıb Quranı oxumamışam ki, bunun içində nə yazıb. Yəni müəyyən ərəb dilində dualardır, hansı ki, Fatihə surəsidir, İxlas surəsidir. Yəni kiçik duaları əzbəriyib sırf ərəbcə, heç mənasını belə bilmədən yəni namaz qılırdım. Son dərəcə inanclı bir şəxsidim, yəni bunu deyə bilərəm, amma o Quranı oxumağa başlayandan sonra artıq biz ilk öncə bunu deyim ki, Quran iki formatda var. Bir var, Fatihə surəsindən normal gedib mağazadan hər hansı bir Quran alsaz, o Fatihə surəsindən başlayır. Bir də Nüzul surəsi var. Nüzul, yəni enmə sıralaması deməkdir. Yəni birinci, normalda məsələn Peyğəmbərin dövründə birinci enən surə, ikinci enən surə belə gedir. Mən uşaqlara da məsləhət görərəm ki, Quran oxumaq istəyən uşaqlar nüzul sırası ilə oxusunlar. Yəni, onda daha aydın olacaq Quran onlar üçün. Çünki o sistem beynlərində, o tarix beynlərində daha rahat canlanacaq ki, yəni belə-belə. O nüzul sırası ilə də, səhv eləmirəmsə, Alaq sürəsi ilə başlayır Quranda. Yəni, oxuduqca sorğulanmağa başlayırdım. Ən birinci verdiyim sual buydu ki, bəzi ayələri oxurdum və bu ayələr mənə yəni, çox qaranlıq qalırdı və mütləq şəkildə məcbursan ki, təfsir deyilən bir şey var, ayənin izahı deməkdir. Mütləq şəkildə məcbur qalırsan ki, gedib ayənin təfsirini oxuyasan. Çünki belə ayəni 10 dəfə üst-üstə oxuyursan, deyir ki, məsələn, evin arxa tərəfindən girənlər. O ki, 3 dəfə, 5 dəfə oxursan və bu ayənin kimə aid olduğu heç cürəsə aydın olmur və məcbur olsan gedib onun izahını oxuyasan ki, bu nədir? Və orada bir şey başa düşdüm ki, Quran ümumiyyətlə hadisələr üzərinə indir. Yəni, bir hadisə baş verir və onun üzərinə bir hədis, bir ayə inir ya da bir surə inir və belə-belə Quran formalaşıb. Və bu mənə qaranlıq qalırdı ki, yəni bu Tanrı bu kitabı hər kəs üçün göndərib. Amma bir şəkildə mən anlaya bilmirəmsə bunu, mən necə sorğu-sual bulacağım anlamadığım bir şeydən. Yəni bu mənə bir qaranlıq gəlməyə başlayırdı. Amma yenə də o bir şeytan vəsvəsəsi deyirdim, artıq nə deyirdim və qaçmağa çalışırdım bu vəsvəsələrdən ki, yəni mən anlamaram, bəlkə bunun daha dərin mənası var, mən o şeydə deyiləm, yəni o səviyyədə deyiləm ki, mən onu anlaya bilim. Alimlər daha üstündür məndən imanca, onlar daha rahat anlayırlar kimisindən özümü aldadırdım. Amma bir müddət keçdikdən sonra gördüm ki, yəni mən bu dinin içində ola-ola heç cürə bu dini sorğulaya bilməyəcəm də. Çünki ağlımda yaranan suala avtomatik sırf inancımı tətmin eləmək üçün suallar, cavablar uydururdum da. Hansı ki, heç obyektiv də deyil, heç o sualın cavabı da deyil. Sırf mənim vicdanım rahat olsun ki, şeydən mən inandığım şey düzdür. İnanıram, hələ də inanıram. Gördüm ki, Aysa.
Ama bu şeyden çıktım ya, o kalbden çıktım. Mesela tamamen yeni doğulmuş bir insan kimi, yani hiç neden karar olmayan bir insan kimi oturup araştırmaya başladım. Bu 9 ayımı aldı yani bu araştırma. İlk önce beni narahat edilen şey bu oldu ki, demeli o emme sırasıyla baksanız Kur'an ayelerine, ilk başlarda çok böyle ılımlı deyir düşler. Yani çok mülayim yanaşır. Size çok ləzzet edir ki, bu necə mülayim bir dindir, necə insanlara tolerant yanaşır, humanistdir. Məsələn deyir ki, ayələrin birində deyir ki, la ikraha fiddin. Yani dinlə deyir, məcburiyyət yoxdur. Nə bilim, bir digərində deyir ki, sizin dininiz sizə, bizim dinimiz bizə. Yani sanki çox demokratik bir yanaşma var və bu sizə də ləzzet edir ki, bax gör də, yani insanlara seçim azadlığı verir. Başlarda belə gəlir. Oxuduqca nüzul sırasını axıra gəldikcə görsən ki, ilk başlarda nə qədər mülayimdirsə, sonlara çatdıqca bir o qədər sərtləşir, sərtləşməyə başlayır. Artıq axırıncı ayələrdə belə bir aya gəlir ki, xristiyanlar haqqında da səhvləmirəmsə, ümumiyyətlə kitab əhli deyilən, yəni xristiyanlar və yahudilər haqqında deyir ki, onları cizyə, yəni vergi deməkdir, cizyə verənə qədər ya da ki, bu dininə dönənə qədər öldürür. Yəni bu insan ya vergi verib canını qurtarmalıdır, ya da çönüb İslamda, İslam'a, yəni dinini çevirməlidir, olmalıdır müsəlman ki, bu ölməsin. Və əks təqdirdə bu insan öləcək. Bəs harda qaldı layiq rəhbərliyin ayəsi? Yəni bir-birindən bu qədər çəlişən bir iki ayət, yəni ola bilməz də. Və bu misalı mən çalışacağım qarşılıqlı şey eləyim. Yəni, çünki mən əks tərəfində verəcək cavabları bilirəm. Yəni, az bilirəm də, bilirəm dedim, biraz özündən razılaşım kimi çıxdı. Yəni, deməli, cavab da bu olur ki, o ayə sırf o dönəm üçün aid idi. Okey, ola bilər. Amma siz, yəni siz deyəndə, yəni İslam müsəlmanlar deyir ki, Quran deyir ki, evrənsəl kitabdır. Okey, evrənsəl nə deməkdir? İzah verirəm. Evrənsəl o demək ki, Quranın içində olan bütün ayələr bütün zamanlara və bütün məkanlara keçərlidir. Məsələn, namaz. İstədiyin zaman dilimində, istədiyin yerdə sən bunu qıla bilərsən. Namaz evrənsəldir, mən bunu qəbul edirəm şəxsən. Amma sən Quranın evrənsəl olduğunu qəbul edirsənsə, Quranın içindəki bütün ayələr evrənsəldir deməkdir. Deməli, o ayə sadəcə o zamana aid deyilsən, bu zamana da aid eləyə bilərsən. Yəni, bugün çıxıb hər hansı bir şəriətlə idarə olunan bir dövlət, tamam, deyə bilər ki, mən tutalım ki, şey elan edirəm, cihad elan edirəm və hər hansı bir küfür dövləti deyilir, yəni dinlə idarə olmayan dövlətə küfür dövləti deyilir və bu dövlətə mən hücum edirəm, okey? Fətih əməz, cihad amaçlı və bu dində şey deyil yəni. Okey, bunun bir şeyləri var, sürəçləri var, onun haqqında çox danışmaq istəmirəm və bu insanlar gəlir və sən təsəvvür edəcəksən bu dinə inanmırsan və gəlir, nə bilim, ya səni vergiyə bağlayır, ya nəsə. Yəni onu bu gün də eləyə bilər istəsə. Sadəcə məsələ nədir? Məsələ odur ki, insanlıq inkişaf eləyib, artıq insanlar bəzi şeylərin fərqindədir və bu ideologiya başlayıb sürməyə, yəni birini öldürmək, artıq bizdə insanlar daha humanistləşib, yəni öldürmək, yəni falan filan, bunlar artıq çağımıza uyğun olmayan bir şeylərdir və məcburiyyət qarşısında qalırlar, ya bu din çürüyəcək, ya da ki, bir şəkildə bu dini qurtarmaq lazımdır. Yəni, başqa fərqli izahlar vermək lazımdır. Ona görə də belə izah verilər ki, yox, bu o dönəmə aid idi, bu dönəmə aid deyil idi. Bu cümlə ilə mən razılaşa bilərəm, həqiqətən də. Amma bu cümlə ilə razılaşdığım təqdirdə Quranın evrənsəllik teoriyası düşür. Yəni, artıq sən onu savuna bilməzsin. O sökümü bitirir, aha. Hə, o çökür, yəni, o fikrin. Bundan əlavə də Quranın özü çox belə, yəni ərəb dili ümumiyyətlə demək istəyirəm ki, çox zəngin dildir. Yəni bunu qəbul edirəm. Həqiqətən də bir sözün birdən çox sinonimi var. Və Quranda kitab olaraq bu zənginlikdən çox istifadə olunan bir kitabdır. Yəni açırsan bir sözün fərqli-fərqli mənaları var. Və demək istəyirsən ki, məsələn, gətirir izah kimi ki, bax bu Quranda bu möcüzə var. Tutam, atıram, indi mən sizə izah, bir dənə misal gətirəcəm. Deyir ki, Quranda belə bir ayə var ki, biz dəmiri endirdik deyə bir ayə var. Okey, bugün gəlib onu belə yansıtmağa çalışırlar ki,
Bugün supernova və nə bilim nə partlamalar nəticəsində dəmir göydən emir və bu Quranda var. Və sən də inanırsan buna, ki mən də inanırdım. Deyirsən ki, möcüzə bu necə bilinib 1400 il bundan qabaq? Ki mən də sizə izah verirəm. Orada endirmək sözü enzilna deyə keçir. Hansı ki, orada ümumiyyətlə göydən endirmək kəlməsi yoxdur, endirmək kəlməsi var. Və bu ərəb dilində, məsələn, endirmək, sunmaq mənasında istifadə olunur. Məsələn, süfrə endirmək kəlməsi var ərəb dilində. Ya, bu da həqiqətən göydən süfrə endirilmir də. Yəni, sənə süfrə sunulur. Və bu dəmir də əslində o mənada istifadə olunur. Amma bunu necəsə bir şəkildə belə manipülasiya edirlər və sənə möcüzə kimi, üzr istəyirəm ifadəmə görə, soxuşdurmağa çalışırlar və bu da Quranın hökmünü bir şəkildə itirir. Niyə itirir? Çünki Quranı bir şəkildə bilimsəl bir kitab kimi yansıtmağa çalışırlar bir takım müsəlmanlar. Bilim də bilirik də, yəni dəyişən bir şeydir. Çünki inkişaf eləyir bilim. İnkişaf eləyən hər bir şeydə dəyişmə məhkumdur, yəni mütləq dəyişməlidir. Bugün bilimin bu cürə dediyi bir şey, sabah daha yüksək texnologiya çıxar və daha fərqli araşdırma edir. Deyər ki, o dəfə mən səhv bir məlumat vermişdim. Bu əslində belə deyilmiş, beləymiş. Sən də bu ayəni dayatmışsan. Sən bu ayəni dayatmışsan köhnə bilimsəl araşdırmaya və o da çöktü bu dəqiqə. İndi nə edəcəksən? Sənin Quran da çöktü avtomatik olaraq. Yəni, bu və bu kimi bir çox məsələlər ən çox da məni şeyləyən, yəni özümdən çıxaran belə deyək, Quranda qadına qarşı çox böyük bir haqsızlıqlar var. Yəni, məsələn, Quranda qadından qənimət kimi bəhs edilməsi, Peyğəmbərə qənimət olaraq deyir, biz verdik. Yəni, sən, okey, bir yəni, şey üçün, sınaq üçün bir insan yaradırsan, özün deyirsən ki, mən sizi yaratdım sınaq üçün, okey? Və sınaq üçün yaratdığım bir varlığı başqa bir varlığa qənimət verirsən. Bu necə ədalətdir? Hansı ədalətdən burada bəhs edilə bilər? Məncə edilə bilməz. Ondan əlavə olaraq da cariyyət məsələləri var. Yəqin ki, hamı bilir bunu. Quranda ümumiyyətlə cariyyə olan bir şəxs evli olsa belə, onunla evlənilə biləcəyi şeyinin ruhsatını belə deyək, sizə verir. Yəni, icazə var buna. Bu Quranın şəxsən özünün ayəsidir ki, yəni deyir ki, cariyələr evli olsa belə, yəni siz onlardan evlənə bilərsiniz. Buna da belə misal olaraq deyir ki, məsələn, siz gedirsiniz, bu proses belə baş verib, mən indi izah edirəm. Ümumiyyətlə, Azərbaycanın türklərin deyək, müsəlmanlaşması prosesi belə baş verib ki, ərəblər gəlir, hücum eləyir, tam ki, fəth deyə, cihad deyə olaraq Orta Asiyaya, o vaxt türklər Orta Asiyada yaşayırdı. Və sən heç nədən xəbərin yoxdur bu orta şərqdən nə proses baş verib, orada bir peyğəmbər gəlib, din yaradıb orada, yəni bu kitab gəlib falan. Gəlirlər sənə iki dənə, üç dənə məktub göndərirlər ki, okey, sən dinini dəyişməlisən, sən təzə din gəlibdir falan. Hansı ki, o məktubu göndərən insanları peyğəmbər dinə gətirmək üçün bəlkə də 5-10 ilini sərf eləyib. Və bu insan düşünür ki, sən iki dənə məktubundan dinini dəyişəcəksən. Bu nə qədər mümkün bir şeydir? Yəni, mümkün deyil elə bir şey ümumiyyətlə. Və sən dəyişmirsən normal olaraq, özünü müdafiəyə keçirsən və bunlar da hücum edirlər cihad adından. Artıq sən olursan kafir, sən öldürmək olur haram və sənin bütün malın da olur olaraq halal. Sən ya öldürülürsən, öldürülmürsən, əsir düşürsən, əsir düşdün ki, yəni sən heç nəsən. Sənin yoldaşın da artıq cariyə kimi çox rahatçılıqla götürülə bilir. Və bu mənə qəribə gəlir ki, yəni, bu necə mümkündür? Yəni, ya bir qadına niyə bu qədər haqsızlıq var? Və bir eş, dörd dənə qadın almaq məsələləri falan da var. Okey, mən kimsə tək eşitlikdən yanadım, kimsə çox eşitlikdən yanadım. Bu mənim işim deyil, yəni mən respekt edirəm hər bir fikrə. Amma bunu Allahın göndərdiyi bir qanun kimi yansıtmayın da heç olmasa. Yəni, bu yani, tamamen yani, pointless o bir şeydi. Ona görə də mən də çox belə feminist bir insanam. Bu məni ən çox vuran yani qadın dəyərlərinin bu qədər tapdalanması oldu. Hansı ki əksini iddia edirlər. Və daha çox da buna misal gətirəndə hədislərdən falan misal gətirirlər. Qardaş bu dinin
dayaq sütunu Qurandır. Əgər biz bu din haqqında danışacağıqsa, birinci Quranı bazalacağıq. Quranı danışacağıq, sonra keçərik hədislərə. Hansı ki, hədislər Peyğəmbərin ölümündən bilməm neçə il sonra yazılıb, 150-200 il sonra yazılıb. Fakt bu Quran Peyğəmbərin dövründə gəlmiş kitabdır. Gəl bunu bazalaq da, əsas budur. Çünki Allah tərəfindən göndərildiyi iddia olunan kitab budur. Və bu kitabı da mən oxuyuram, başdan ayağa çəlişkindən doludur. Və xüsusilə də qadınlara qarşı olan bu haqsızlıqlar, yəni bunu nə kimi qiymətləndirə bilərik? Mən şəxsən orada artıq qopma yaşadım, yəni. Çünki getmədiyim, yəni axtarmadığım məqalə, research, akademik nə bilim şeylər, danışmadığım dini adam qalmadı və heç kim mənə bunu tutarlı bir izahatını verə bilmədi ki, bu cariyə məsələsi, yəni niyə belədir əslində, nəyə görə buna izin verilib falan kimisindən. Ən verilən general cavab budur ki, o dövrdə bu var idi. Allah da bunu birbaşa qaldıra bilməzdi hökümlülükdən. Ona görə yavaş-yavaş qaldırmağa çalışdı. Okey, Allah gəlir. Özünü sorğuluyorlar. Özünü sorğuluyorlar. Orada özləri özləri. Məsələn də budur da, yəni sən təsəvvürlə gəlirsən, bir toplumdur, hamı nə bilim, bütlərə inanır, tamam? Ümumiyyətlə qırıla bilən ən çətin stereotip inancdır da, bir insanın dinidir. Sən gəlirsən, dinini qadağa edirsən, ən çətin şeyi. Amma deyirsən, içkini qadağa edirsən, donuzu qadağa edirsən və deyirsən ki, yox, bu biraz qalsın, bu tam qadağa eləsək, tabu, yalış olmaz da, insanlar gəlməyəcək nə falan. Burada artıq həqiqətən qopmanı yaşadım və ən əsas da, yəni ən əsas şey buydu mənim üçün və bir də dediyim kimi, hadisələr əsasında bir şeylər inir. Yəni bir hadisə baş verir, onun əsasında aya inir. Və məndə bu avtomatik bu şey yaranır. Deməli, bu adam oturur, yəni sırf öz kefindən bir aya inir, bir hadisə baş verir, özünə sərf eləməyən bir hadisə və sırf bunu Allahdan gəlmiş kimi yansıtmaq üçün bu aya kimi bunu irəli sürür. Təbii ki, bu mənim obyektiv fikrimdir. Mən hər bir inanca hörmət edirəm. Amma mənim gəldiyim qənaət bütün bu araşdırmalardan sonra bu oldu. Bir də ki, İslamın baz ideyasından bəhs eləmək istəyirəm. Əsas nə deyir? İslam deyir ki, Allah çox mərhəmətlidir, falandır, filandır. Belə yaradıcının mərhəmətindən bəhs eləyir də. Yəni, təsəvvür edin ki, bir yaradıcı və hər şeyi bildiyini iddia edir. Yəni, Allah hər şeyi bilir. Okay? Mən belə danışaq. Mənim inandığım Tanrı şəxsən deist olaraq hər şeyi bilmir və hər şeydə gücü yetmir. Bu, absurd bir şeydir. Ümumiyyətlə, Tanrı sözünü çox ideallaşdırılıb da. Bu da insanların yaratdığı bir sözdür onsuz da, yəni. Və Tanrı deyəndə ağla ideal bir şey gəlir. Bəlkə də elə deyil, bəlkə də Tanrı ideal deyil. Yəni, sadəcə səndən üstün ola bilər. Amma səndən üstün olan şey idealdır demək mənasında deyil. Onu da bacarmadığı şeylər ola bilər. Quran, amma İslam deyir ki, Allah idealdır, Allah hər şeyi bilir. Yəni, səni yaradanda, deyir ki, səni yaradanda bilirdi ki, sən cəhənnəmdə yoxsa cəhənnəmə gedəcəksən. Yəni, bu necə bir düşüncədir ki, mənim yaradanda artıq məni hara gedəcəyimi bilirdi. Sən deyirsən ki, okeydir, onda mənə birbaşa salsın cənnətə ya da cənnəmə. Deyir, onda əgər elə salsaydı, sənə necə sübut edəcəkdi ki, sən buna layiqsən, sən burada bunu yaşamalıydın. Qardaşda bu qədər istoriya yaratdısa, bunu mənə sübut eləməyə mi çətinlik çəkdi? Yəni, ən çətin hissəsi bu muydu ki, bu işin? Ya da ki, təsəvvür edin ki, yəni, mənim dünyadan xəbərim yoxdur. Mən niyyətlə bilmirəm bu dünyaya, yəni, necə gəlmişəm, necə yaranmışam. Heç gəlmək istəyirdim ümumiyyətlə mən bu dünyaya. Yəni, oturmuşam və nə bilim, bilməm hansı bir yerdə yaşayıram. İslamla əlaqası olmayan bir yerdə yaşayıram. Doğuluram, böyürəm. Nəticə olaraq mən İslamla əlaqəm yoxdur da. Hər hansı bir insan gəlir və sənə İslamı başlamağa çalışır da. Başa salmağa çalışır və gözəl təbliğ aparır. Həqiqətən də İslamı tam şəkildə sənə tanıdır. Amma sən bir insan kimi buna inanmırsan da. Belə bir bias deyilən bir şey var. İnsan doğulanda onun şəxsiyyəti iki şəkildə formalaşır. Nature və nurture. Bir ətraf mühit. Bir də genetik aslında. Yəni, ətraf mühitində elə bir formalaşıb ki, bu insan yəni
bu dinə çox yad bir insandır. Da artıq bu formalaşıb oturub və heç bir şəkildə bunu qəbul edə bilmir. Amma bu insan çox humanist insandır. Bu insan çox hər cürə yaxşılıq edən insandır, vicdanlı insandır. Amma bu insan sırf inanmır deyə gedir düşür cəhənnəmə. Amma bir dənə inanan şəxs, məsələn burada var bir restoran sahibidir, adam inanır. Namazını da qılır, həccə də gedib, orucunu da tutur. Amma bu insan işçilərin pulunu da kəsir. Nə bilim, bilməm, hər cürə zülmü də eləyir. Hə, amma bu insan bəlkə də cəhənnəmə getdi, orada biraz bronzlaşandan sonra düşəcək cənnətə. Amma bu insan cənnətə düşəcək də bir gün mütləq düşəcək. Niyə ki? Niyə bu insan, amma inanmayan insan heç vaxt cənnətə düşə bilməyəcək, təəssüf ki, niyə? Çünki inanmayaraq getdi. Yəni, bu artıq mən düşünürəm ki, və təsəvvür edin ki, yəni, bu tanrı hər şeyi bilir və oturmuşam, təsəvvür edin ki, mən hər şeyi bilirəm. Mən bilirəm ki, insanı yaradacağım. İnsanı yaradanda şeytan mənə qarşı çıxacaq. Şeytan mənə qarşı çıxacaq, mən bunu qovacağım. Mən bu insanlar göndərəcəm cənnətə. Şeytan onları azdıracaq. Onlar cənnətdən dünyaya düşəcək. Və bla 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 və insanlar ahirət olacaq, dağılacaq. Falan kəslər cəhənnəmə, falan kəslər cənnətə. Bütün istoriyanı başdan ayağa bilirdin. Amma yenə də yaratdın. Bu sadəcə sənin ya işsiz, gücsüz olduğunu göstərir. Yəni, bəkarçılıq idi. Sonunu bildiyim halda yenə də dedim ki, qoy eləyim, məzələnim insanlar var. Çünki bunun məntiqli açıqlaması məncə yoxdur. Mənim gəldiyim qənaətdə, yəni yoxdur. Yəni, tapa bilmirəm ya da belə deyək. Yəni, inşallah bir gün əgər varsa, taparım. Mən bu şeydən sonra dindardan da sual cavab eləmək istəyirəm. Növbəti sualı... Ola bilər ki, o daha məntiqli cavab verər, bəlkə biz də artıq. Növbəti sualım, bu sual Şəhənədə gəlir. Yəni, deist olandan sonraki ümidlə əvvəlki ümid arasında nə fərq var yəni? Həyatı necə dəyişdi? Deist... insan inanc, yəni bir şeylərə inananda, xüsusən də İslam dinində, sən dinindən olmayan, inancından olmayan insanlara qarşı bir ön yargı olur. İstər-istəməz. Səndən asılı deyil, çünki yəni məsələn, Quranda aya var ki, xristiyanlardan və yahudilərdən özüncə dostlar tutmayın, deyir. Bu ayətini çarpıtırlar, nə bilim, çox izah verirlər ki, oradakı xristiyanlar və yahudilər əslində zülümkar xristiyanlar və yahudilər deyilir. Bir şəkildə amma bu deyilir də, yəni sən nə izahat verirsən, bilmirəm. Yəni, orada istər-istəməz sırf yəni axtarırsan, öz inancında olan insanlar sənə daha bir şey gəlir. İnancında olmayan ya da inancına tərs olan şeyləri eləyən insanlar, içki içən ya da nə bilim, sənə yəni, bir addım geridə durursan və həmişə bir ön yarığı ilə yanaşırsan həmin insanlara. Heç bu şəkildə tolerant davrana bilmirsən. Və inanc, yəni o inanc şeyindən çıxdıqdan sonra, yəni İslamdan çıxdıqdan sonra yəni yaradılışı yəni, insan psixologiyasını daha rahat anlamağa başladım da qınamadım ilk öncə insanları, yəni niyə bu içki içir, niyə bu, nə hüququm var ki mən o insanın yəni kainatda bir dəfə verilən o haqqa mən gedim qarışım ki yox, bunu belə yaşama, yaxşı deyil, fərqli yaşa. Yəni əslində mütləq doğru və mütləq yanlış anlayışları yoxdur. Yəni, bizim doğrularımız və yanlışlarımız var. Mənim doğrum yanlışım var, sənin doğrun yanlışım var. Yəni, mən öz doğrum və yanlışım üzərindən kimlərisə mühakimə eləyə bilmərəm. Elə bir hüququm yoxdur ümumiyyətlə. Amma inandığım zaman bu mənə mani olurdu şəxsən insan kimi belə yəni, tolerant yanaşmağa insanlara. Amma orada çıxdıqdan sonra daha bir düzdür, çox böyük boşluğa düşdüm. Yəni, illərlə inandığım şeyin əslində puç olduğuna gördükdən sonra, amma bu cəhətdən çox belə insanlara qarşı daha tolerant yanaşmağı öyrəndim deyək. Bəs öyrəndən sonra bizə nə olacaq sənin düşüncəyə görə? Hara gedəcək? Bilmiyorum, bu sualın cavabını. Yəni, ümumi düşündüm deməyək də, yəni, verilən cavablardan bilimsəl olaraq ən məntiqli gələni buydu ki, mən buna inanmaq istəmirəm sözünüz, amma məntiqli gələn budur ki, yəni ölüm doğmamışdan qabaq nə hiss edirdin?
Onu yok. bilmiyorum sana. Ha yok. Yani öğlenden sonra da yenisi kesileceksen. Yani bir budu. Ama fizikada deyir ki şey yani madde məhvoldu ümumiyyətlə. Ben de düşünürüm ki biz bir şekilde ruhumuz var ya da ne, enerji məhvolmur deyir. Yani bizim de bir şekilde enerjimiz olduğunu inanıram. Ya bilmirəm nə de o artık ruhdursa nə desə artık. İnanıram ki məhvolmayacaq. Bilmirəm ama ne olacaq. Yani, o haqda heç bir fikrim. Cennet cehennem. Yani sana vəd edilən o hurilerden neyim ki öyrənim? Ama mesela görsən yani bu bütün olanaqlar ancaq kişiler için var. Yani. Aha. İslam'da yani sen biz de yani kadının çok kısıtlamaları var yani Türklerin evvelki dininde ben biraz milliyetçiyim ama ona göre çok Türkçülükten danışıram. Türklerin evvelki dininde oldukları zaman İslam'dan önce Gök Tengri dini deyilir. Onlar o zaman kadına çok büyük saygı vardı. Kadın hemşe kişiyle baş köşede otururdu. Yani hiçbir şekilde cəmiyyətdən yani təcrid olunmurdu. Əksinə qadın hətta bir tık üst səviyyədə idi Tengri inancına görə. Amma necəsə oldusa bu İslam gələndən sonra müsəlman cəmiyyətlərində qadının dəyəri itməyə başladı. Buna şey gətirirlər, hədis var ki Peyğəmbərin səfərimizə vəda xütbəsi olmalıdır. O da deyir ki qadınlar sizə Allahın əmanətidir. Onlara sahib çıxın. Bu hədisin səhih yani çox şey mənbələr bunu səhih kimi qəbul edir. Deyə də bilər yani mən demirəm deməyib. Mən bu arada Məhəmməd peyğəmbəri belə şey kimi görmürəm. Bərbad insan, pis insan kimi görmürəm. Məncə son dərəcə ağıllı insan olub o insan. Düşüncəmə görə. Hə, yani o nə qədər də deyilsə də yani Qurandan mənim çıxardığım nəticə o deyil də yani qadınların dəyərli olduğu nəticəsini mən heç bir şəkildə o ayələrdən çıxara bilmirəm. Və o huru məsələsində də yəni şirin yalan kimi gəlir və acı reallıq mənə şirin yalandan daha xoşdur sözüm düzü. Yəni bildim ki öləncəm və yox olacağam. Bu əslində acı bir şeydir də. Yəni insan deyir, niyə yox olur? Məsələn, sonsuzluq nə gözəl bir şeydir bu əslində. Amma bu haqsızlıq kimi gəlir də mənə. Yəni təsəvvür elə ki mən kimdənsə razı bir qadınla evliyəm. Mən ölürəm. Mən çox möhtəşəm insanam. Mən gedirəm cənnətə, qadın da gəlir cənnətə. Okay. Mənə deyirlər ki bu 1800 dənə huri var burada. Mən cinnətə durub nə gözləsən məndən. Yəni bu bunu mu səfədəm? Yoldaşım da o tərəfdən bax. Yani elbette ki yani bu elbette işin zarafat tarafıdır ama çok insan gelip onu seçecek. 1800 lira hurini seçecek yani. Ben demek istedim ki o bana çok haksızca bir şey gelir yani. Niye onda o huri kişiye varsa kadına niye yoktu? Kadına ne var? Kadına ne var bilmiyorum ben. Yoktu. Yani. Kadına ait hiç ne yoktu. Ümumiyyətlə qadına ait hiç ne yoktu. Yani mesela problem burasındadır. Yani kadını daha değerli kılan nəsə mən görə bilmirəm şeydə. Quran ayələrində. Yəni mən tapa bilməmişəm. Bəlkə də var mənim ağlım ora çatmayım deyə bilmərəm. Yəni, mən ideal insan deyiləm əlbəttə. Hə, yəni o cənnətdə alacağım huridənsə yox olmağı tərcih edirəm şəxsim adına. Bəs qorxmursan mı? Yəni birdən oldu da, yəni oldu belə olmadı, belə oldu belə getdi, öldü, cənnət cəhənnəm var oldu. Hər şey oldu, nə olacaq onda? Belə bir teoriya var ki, deyir, bəlkə də bizim qavradığımız tanrı anlayış həqiqətən də sadistdir, yəni o bizi yaradan tanrı və həqiqətən də bu dini göndərib. Posta sırf bizlə məzələnmək üçün göndərib də, yəni sırf yəni insanlardan, yəni lord eləsən mırtdaşır, belə deyir. Sənin dediyin kez ancaq o təqdirdə mümkündür. Valla öyle də getsə bilmirəm, yəni nə olacaq. Mən bilmirəm yani sözünüzü. En azından mən özümü savunacağım orada yani şəxsim adına. Deyəcəm ki yani mən araşdırdım. Çox böyük süreçten keçdim. Sənə də yalvardım, ağladım, getdim, oturdum namazda, niyazda və heç bir şəkildə qarşılıq görmədim və çıxartdığım nəticədə bu oldu mənim. Yani ümid edirəm ki o şeyə düşmərəm, o situasiyaya düşmərəm. Bəs bir yaradıcıya sırf ehtiyatda saxlamaq üçün mi inanırsan?
Yani o bir balada bir faiz ihtimal. Yok, ona göre inanmıyorum. Ama bir sen olabilir ki, belki de ben bir ömür yaratıcı inancında olduğum için subconsciously yaşıyor altı. Ben hiçbir şekilde bu yaratıcı anlayışından imtina edebilirim. Bu da olabilir. Yani bu da mümkün bir şeydi. Ama sırf neye göre deizm, ateizm yok deizm. Bilmiyorum, belki de geçeceğim, ben ateist olacağım. Hiç Tanrı'ya da inanmayacağım. Bilmiyorum yani. Ne olacağımı bilmiyorum. Yani ben değişime inanan bir şahsım ve daima araştırmaya çalışıyorum. Ümumiyyətlə, yaradılış mənim çok maraqlı olan bir mövzudur ve qabağıma çıxdıqca araştırıram. Ve ne bileyim ya, düşünürüm ki bu kadar bu evrenin, kainatın yaradılması, ya bu Big Bang deyir. Mən yani bilimin, bilimsel danışanda bu teoriya, Big Bang teoriyası, yani bir toz zərrəciyi partladı falan filan yani. Buradan yola çıxaraq düşünürəm ki, yəni onu kim gətirdi ora, onu necə oldu ki, orada bir şey yarandı. Yəni təsadüf bu qədər təsadüfün üst-üstə olmasına hələ ki ehtimal vermirəm. Ehtimal vermədiyim üçün də yaradan anlayışını, tezisini, hipotezisini qəbul edirəm. Mən ateistlə bizim fərqimiz sadəcə budur. Yəni biz eyni şeydir, yolla yarandığımıza inanırıq. Sadəcə biz Tanrının var olduğu hipotezisini ələ alırıq. Onlar olmadığı hipotezisini ələ alır. Mən də hələ ki ağlım o qədər şeyin təsadüfün üstündə gəlməyəcəyini, gələcəyini qaldırmadığı üçün Tanrının, yəni bir yaradıcının deyək, var olduğu kanısındayım düşlər demiş hələ ki. Bəs sənin inandığın yaradıcı səndən nə gözləyir? Heç nə gözləmirəm. Mənim inandığım yaradıcı. Bəs indi o nə işlə məşğuldur? Yaxşı. Yəni bu ya, bilmirəm. Mən onun haqqında heç bir fikrim yoxdur. Sadəcə fəlsəfi fikirlər ilə sürə bilərəm ki, mən düşünürəm ki, hə, bəlkə də o, yəni heç ümumiyyətlə nəsə yaratmaq fikri yox idi. Ümumiyyətlə prosta ev, o da bir evolution keçirib. O da məsələn biz bakteriyalara görə bir tanrıyıq. Çünki onlardan qat-qat üstünük. Tamam, həm fiziksel cəhətdən, həm də beyinsel cəhətdən, şey cəhətdən. O da bizə görə bir tanrıdır. O da bizdən qat-qat üstün bir varlıqdır. Hı-hı. Bəlkə o da necəsə yaranıb, sonra evolution eləyə gedib və bu bir şəkildə bir, nə bilim, bir deney eləmək istəyirmiş və o deneyin nəticəsində dünya yarandı, biz yarandıq falan peşməkan. Yəni, mən heç düşünmürəm ki, o bizi care edir bu dəqiqə. Bəlkə də heç bizim varlığımızdan da xəbərdar deyil. Yəni, heç bilmirəm, ümumiyyətlə, bu haqda fikrim belə yoxdur. Amma mənim inandığım Tanrının məndən bir şey gözləmədiyinə əminəm. Yəni, ehtiyacı yoxdur çünki onun buna. Bu inşallah, maşallah sözləri, bu dini bayramlar necə? Ölkədən kənarda sonra, ailə təbrik eləmişsən bu dini bayramlarda. Mən ümumiyyətlə insanların, yəni dini inancları, bir insan inandığı inanca, yəni sadiqdirsə, mən ona sonsuz hörmət edirəm. Məsələn, başını bağlayan, mən baxmayaraq ki, müsəlman deyirəm, amma başını bağlayan yəni, qadınlara sonsuz hörmət edirəm. Nə mənada? Çünki ən azından inandığı şey eləyir. Əməl eləyir. Məsələn, hı-hı, insan var ki, otursan söhbət etsən, müsəlmansan, müsəlmanam, amma içki də içib, namaz da qılır. Səhərdən axşama da inşallah, maşallah sənin sözlərin olmamış. Ya, bu müsəlmanlıq deyil, sən yəni, hələ o şeydə deyilsən. Yəni, müsəlmanın bir öhdəlikləri var, hansı ki bu dinin responsibilitləri var, yəni məsuliyyətləri var, sən bunları eləməlisən, amma bunları heç birini eləmirsən və sonra da sadəcə atan, anan müsəlmandır və müsəlman arasında doğulmuşsan deyəsən, deyirsən ki, müsəlmanın və həyatı boyu bunu sorğulamamışsan. Bu cəhətdən, yəni mən də olduğum şeyə, hard-sansı ideologiya inanıramsa, o ideologiya sonsuz sadiq olmağa çalışan bir insanım. Ona görə də bacardığım qədər inşallah maşallah sözlərini leksikamda istifadə etməməyə çalışıram. İnşallah yerinə ümid edirəm sözünü istifadə eləməyi tərcih edirəm. Amma yenə də bu dilimdə alışqanlıqdır. Yəni, mütləq ki, hardasa istifadə edirəm. Amma bu demək deyil ki, yəni, odur. Sadəcə çalışıram ki, daha bir milliləşməyə çalışıram da, yəni İstər ərəb, türk, şey, ingilis, rus sözlərini istifadə etməməyə çalışıram belə deyə. Ya, bu baxımdan, yoxsa ki, şey deyiləm, ya, takıntılı deyiləm ki, niyə inşallah deyib, yox deməməliyəm falan. Bu cəhətdən takıntılı deyiləm.
Mesela ki bu bir grup müsəlmanlar vardı. O hatta deyəsən savab yazılır. Yani o başka birini dinsizleri, Hristiyanları bu dinə gətirmək savab yazılır mən bildiyim qədərilə. O da cihatlı yani da. Ona da cəhd edirlər. Yani mesela sən də birin görəndə onu deistiyə gətirməyə cəhd edirsən yoxsa yox. Yani mübarizə aparırsan mı ki deist ol? Yox, qətiyyən eləmirəm. Qətiyyən eləmirəm. Çünkü mənim buna haqqım yoxdur. Yani egoist de bu başka bir şey değil. Yani sen ben buna inanırım, sen de buna inan. Yani bu egoistlikdir, bunun başka adı yoxdur. Mən buna inanıram, mən araşdırdım, bu nəticəyə gəldim. Sən ona inanırsan, araşdırıb gəlmirsən mi o nəticəyə? Əsas mənim üçün maraqlı olan odur. Bir insan olaraq araşdırıb da sən müsəlman şeyinə gələ bilərsən, yəni div İslam dininə gələ bilərsən. Yəni sənin nəticən o da ola bilər, bu normaldır. Əsas odur ki, sən bunu araşdırdın mı? Yəni məsələ burasındadır. Və mən heç vaxt yəni durub təbliğat aparmaram ki, yo, sən deist olmalısan, gəlib mənim inandığım şeyə inanmalısan kimisindən. Məsələn, bir tanıdığım İtalyan uşaq var burada. Çoxlu türk dostları var. O bir şəkildə təsir ediblər buna və bu adam dönüb də dinini dəyişib, müsəlman olub. Oturmuşduq, söhbət edirdi. Mənə qayıtdı ki, hardansan falan. Nəsə, o kimi izah elədim. Mənə qayıtdı ki, mən müsəlmanam. Dedim, mənlə möhtəşəm. Dedi ki, biz namaz qılmağı öyrənmək istəyirəm. Dedim, istəyirsənsə, mən sənə öyrədə bilərəm yəni, namaz qılmağı. Yəni, sadəcə buna ona başa saldım ki, Quran, get Quranı oxu birinci. Oxu, qutar, bitir. Ondan sonra gəl nə istəsən eləyə. Yəni, mənim üçün problem deyil. Mən sənə namazda başlarım. Əsas o ki, get özün otur, oxu, araşdır. Yəni, mən istəyirəm ki, hamı nə inəyəcəksə, onu araşdırsın. Özdə, yəni, dərindən araşdırsın. Nə sadəcə, yəni, qulaqdan duyma bilgilərlə yox və araşdırmasında da maksimum dərəcədə obyektiv olmağa çalışsın. Yəni heç bir şəkildə sırf inancıdır deyə onu düz çıxartmağa çalışmasın. Və bu baxımdan da sualıma cavabım yox. Yox, heç kimi təbliğ eləmirəm amma. Bəs axı bir din seçmək, yəni seçəcək məcburiyyətində qalsan, hansı din sənə yaxın gəlir? Hansını seçərdin? Hansı dini seçərəm? Bu söhbət bu kitab yəni səmavi dinlərdən gedirsə. Ümumiyyətlə yəni hansısa bir dini seçmək məcburiyyətində qalsam. Məncə xristianlığı seçərəm yəqin ki, yəni bir sırf seçmə məcburiyyətində qalsam. Düzdür, xristianlıq çox dəyişib din olaraq. Yəni normalda iç arandığı gündən bu günə yəni ən çox evolution keçirən bir dindir. Amma bir sizə insan yəni həyatında din haqqında heç bir məlumatın olmayan bir insan kimi gətirib sənin qabağına Quranı və İncili qoysam, sən ikisini də oxuyub bitirsən, İncili seçəcəksən. Yəni böyük ehtimalla deyək, hə 100% deyil bu. Çünki Quran biraz radikaldır. Ümumiyyətlə Tövratla Quran, yəni Yahudiliyin kitabı ilə Quran çox oxşardı bir-birinə. Tövrat Quranın bir tık radikal versiyasıdır belə deyək. Çünki belə deyək də, bir Tövrat 3000 il əvvəl gəlib və insanlar evolution olur, fikirlər dəyişir, formalaşır, müasirləşir belə deyək və artıq 3000 il sonra, tam ki 3500 il sonra bu ideoloji işləmir də, çünki insanlar artıq daha fərqli düşüncələrdir və məcbur olunur təzə bir ideoloji gəlsin. İslamın da xristiyanlığı və yahudiliyi o dönəmki xristiyanlıqdan söhbət edirəm. O dönəmki xristiyanlıq da çox radikal idi. Xristiyanlığı və yahudiliyi ideoloji baxımından udmasının ən əsas səbəblərindən biri o idi ki, o dönəmin tələblərinə, yəni o orta şərq mədəniyyətinə ən yüksək səviyyədə cavab verən dinlərdən biri idi. İdeologiyaydı. Ona görə də o digər dinləri bir tıq üstə keçirdi. Amma bu gündə yəni gördüyümüz kimi o işləmir təəssüflər olsun ki, hamı da demeyeyim de, yani en azından bir kısım insanda. Ama bugünkü Hristiyanlığın o evolution olup geldiği bir mertebe, yani oxusaz özü İncili görürsünüz ki, yani sizden çok bir şey tələb olunur. Sadece inanmak tələb olunur. Yani İsa deyilir ki, İsa sənin bütün, sənin üçün, sənin günahlarının yulması üçün, bütün insanların günahlarının yulması üçün özünü fəda elədi. Səndən də sadəcə inanmaq tələb olunur. Yəni, nə namaz, niyaz, içki içmə, donuz yemə falan heç bir şey yoxdur. Yəni,
Sadəcə ilə. Bu da ola bilər katalogda fərqlidir, profazda onların da içində çox fərqliliklər var. Mənim bildiyim, bilmirəm bu hansı növüdür, şey xristiyanlığın hansı sektasıdır, amma bu sektasını seçərəm, əgər sırf seçmə məcburiyyətində qalsın. Əsas dünyaya gəlmə səbəb nədir? Bu dindarlar üçün başları rahatdır da, yəni bura dünya üçün çalışırlar. Sən nəyə gəlmişsən? Əslində biraz, yəni mən nəyə gəlmişəm? Yəni Tanrı məni bu dünyaya bir səbəb üçün göndərməyib. Onu bilirəm. Yəni bir get də bu missiyanı elə deyə göndərməyib. Yəni dediyim kimi, yəni məncə, yəni mənim fəlsəfə edərək belə deyim, gəldiyim nəticə budur ki, yəni bir şeylər eləməyə çalışırdı və ortaya mən çıxdım, yəni belə deyək. Və ona görə də Tanrının mənə bir missiya yüklədiyinə inanmıram. İnsan öz-özünə missiya yüklüyür. Həm mənim özümə yüklədiyim missiya nədir sual versənsə, maksimum dərəcədə vicdanlı bir olmağa çalışıram. Düzdür, vicdan da subyektiv bir qavramdır. Yəni, hər hənin özünə görə bir an. Mənim anlayışım budur ki, sən empatiya qura bilirsənsə, qarşındakının yerinə özünü qoya bilirsənsə, onunla danışarkən, rəftar eləyərkən və s. və ilə axır, sən vicdanlı insansan. Yəni, başqa nəyəsə gərək yoxdur. Və həyatdakı missiyamın sadəcə vicdanlı insan olmağa çalışmaq olduğuna inanırım. Yəni, başqa bir şey düşünmürəm. Yəni, ay, nə bilim, nə eləyim, filan eləyim deyə düşünmürəm. İndi məsələn, sən ümid, müsəlman bir ailəsində dünyaya gəlmişsən, bir yaşa qədər müsəlman olmuşsan da. İndi sən öz övladını, indi ümid edirəm ki, gələcəkdə olacaq, bundan düşünürsən və ya nəsə. Yəni, öz övladını necə böyüləcəksən? Yenə inşallah dedim, bilirsin. Öz övladımı, yəni, bir dənə söz deyim, ümumiyyətlə, insanları dinli bazada, yəni şeydə, bilinçdə böyütmək çox yanlış bir şeydir. Çünki, bax, məsələn, mən dini bir ailədə, yəni dindar bir ailədə olmuşam, mamam da, atam da, ikisi də namaz qılır. Və, yəni, bu şeydə olmuşam da, yəni, pisliyi eləmə cəhənnəmə gedərsən, filan şey eləmə cəhənnəmə gedərsən, yaxşı şeylə cənnətə gedərsən. Yəni, bir mükafat var bir şeylərin sonunda həmişə. Yəni, bu da artıq sənin şuur altına çox təsir edir. Yəni, hər bir şey eləyəndə ya Allahdan mükafat gözləyirsən, ya ətrafında kimdənsə mükafat gözləyirsən, bir şəkildə mükafat gözləyirsən. Ən pisi də odur ki, sağ ol, bürsün mənim kimi gəldik bu dindən çıxanda, əgər özünü idarə edə bilməyən bir insansansa, çox pis bir boşluğa düşəcəksən. Və deyəcəksən ki, mənim bu günə qədər elənmədiyim şeylər, hansı ki, dində sırf haramdır deyə, ya da cəhənnəmə gedəcəm deyə elədiyim şeylər, artıq elənməməyimə ehtiyac yoxdur, rahatlıqla eləyə bilərəm, çünki mən inanmıram yəni bu şeylərə. Məsələn, sən bir insana içki içmə, cəhənnəmə gedəcəksən desən, bu insan nə vaxtsa bu cəhənnəm inancından çıxsa, çox rahatlıqla içki içəcək. İçki içmək pisdir ya da yanlışdır. Bunu tartışmıram. Amma nə bildiyimiz bilimsəl, yəni elmi bir məlumat var ki, çox içki içmək siroz yaradır. Sən uşağına bunu bu şəkildə başa salsan ki, bala çox içmə, bu səndə gələcəkdə siroz yaradar, cavan yaşında ölərsən, bu uşaq artıq bunun bilincində olacaq. Sabah bilsin nəyə inanır inansın, istəyir getsin, nə bilim, torta inansın. Yəni nəyə inansa da, yenə də o uşaq yəni artıq içkinin zərərli olduğunu başa düşəcək. Çünki sən buna bədənində gedən prosesi izah eləmsən, yəni real bir şey izah eləmsən. Din, yəni bilim bilmirik də, yəni realdır ya da deyil. Sadəcə ölümdən sonra, öləcəyik və sonra biləcəyik ki, həqiqətən də belə imiş ya da deyilmiş. Və görmədiyi bir şeyə insan daha çox inanır, ya da yoxsa gördüyü bir şeyə, məncə gördüyü bir şeyə daha rahat inanır. Ona görə də mən şəxsim adına öz uşağımı, yəni inşallah, gələcəkdə yəni olsa onu qəti şəkildə yəni dindar olaraq böyütməyəcəm və bacardığım qədər onu yəni həqiqətən də vicdanlı biri kimi və yəni araşdırmacı bir insan kimi onu böyütməyə çalışacağım ki, mənim üçün fərqi yoxdur. O Rəşid yəni öz düşüncəsi ilə formalaşsın, getsin. Onun üçün İslam xoşdur, tapsın, tamam ki, qızım olacaq, okey, hicab giyinsin. Mən inanmasam belə mənim üçün okeydir.
O gəlib bu nəticəyə. Yəni, mənim üçün okeydir. Əsas odur ki, mən bilim ki, mən bu uşağı yəni, istədiyim kimi formalaşdırdım və yəni, bu cəmiyyətə deyək, bir nəsə özümdən bir parça qoydum da, hansı ki, bu cəmiyyətə yararlı bir insan ola biləcək həqiqətən də gələcəkdə. Gələcəkdə nəyə inanır, inansın. Amma mən onu qəti şəkildə buna inanmalısan ya da filan şeyə inanmalısan deyə böyütməyəcəm. Yəni, Lord ilə desək, balıq tutmağı və balıq verməyəcəm. Ona balıq tutmağı öyrətməyə çalışacağım ki, hansı balıqda qızıl balıq tutar, yoxsa vursun tutar, onun öz işidir. Mən maraqlanmıram yəni. Bəs yaxşı, son sualım ümid. Səndən sonra ümid edirəm ki, bir dindar da tapacam. Onu qonaq edəcəm. O dindara nə sual vermək istəyərsən? Abi, bu maraqlıdır. Bu haqda heç düşünməmişdim sözünüzü. Elə burada indi gəldim məndir. Əncə mən də eyni. Bilirsən, məsələn, çox vaxt dindarlarla belə müzakirə eləyəndə, münaqişə eləməyə çox sevmirəm. Yəni, müzakirə də, yəni, etika çərçivəsində edəndə, yəni, mən həmişə bu sual verilir ki, bəlkə mənim dediyim düz çıxdı, yəni, mənim inancım. Sənə bu sual verəm, bəlkə mənim inancım düz çıxdı. Nəticə olaraq həyatda bəzi şeylərdən məhrum olmuş olursan və ən pis şey də odur ki, tamamən yalan bir şeyə inanaraq ölürsən. Hə, okey, öləndə hamımız mənim inandığım şey doğrudursa, hamımız yoxluğa gedəcəyik. Tamam, bir şey itirmirsən. Amma ya, təsir eləməz ki sənə, yəni 65 il, 70 il həyat yaşırsan və tamamən yanlış bir şeyə inanmış olursan. Yəni, bu insan psixologiyasına təsir eləməzmi? Ya da illərlə gözlədiyin o cənnət şeyini ala bilməyəndə nə hisslər keçirəcəksin? Əlbəttə heç bir hissi keçirməyəcəksən, çünki sən ümumiyyətlə olmayacaqsan, amma yəni o olsa, bir o şeyi də göz önündə bulundursunlar. Məncə bu sualı vermək istəyirəm. Çox təşəkkür edirəm. Çox sağ olun. Yəni yenə bir uzun bir söhbət oldu, amma paylaşacağım onu. Nəsə bir son ki, sözüm var, son əlavə eləmək istədiyin sözüm. Var, var. Demək istəyirəm ki, bu mənim söhbətlərim kimisə xətrinə dəyə bilər. Dindar insanların ya da mühafizəkar insanların. Mən ilk öncə onlardan özür istəmək istəyirəm, əgər onların xətrinə dəydimsə. Yəni, bu mənim tamamən subyektiv fikirlərimdir. Bu demək deyək ki, mən doğruyam, mən yanlış da ola bilərəm. Mən sadəcə mənim araşdırıb gəldiyim nəticələr danışdım. Mən tamamən hər bir insanın yəni, seçimlərindən, dinindən, dilindən, irqindən, nə bilim, heç nəyindən asılı olmayaraq hər kəsə hörmət edirəm. Ona görə də yəni, bunu belirtim ki, bildirmək istəyirəm ki, yəni, mənim heç də məqsədim bu dini aşağılamaq ya da yox saymaq ya da dindarları belə pis biri kimi göstərmək deyil. Mənim heç islamofob biri deyiləm də, yəni. Tamamən insana insan kimi yanaşmağa çalışan insanam. Ona görə də olar ki, birdən kimisə xəttinə dəymişəmsə, indidən özürlü saysın. Təşəkkür edirəm. Başınıza daşıyaqmasa bu videonu paylaşacaq. Ümid edirəm ki, həqiqətən də bu doğrudursa, bundan sonra biz öz nəsibimizə... Mən razıyam, yəni bunun cəzasını çəkməyə burada razıyam. Tək bilim ki, mən yalan şey inanırdım, bəlkə hal-hazırda bilmirəm. Çox sağ ol, təşəkkürlər Ümid. Hələlik. Çox sağ ol, çox sağ ol, hələlik.